İsmaillıda günlərdir yağan qar fəsadsız ötüşməyib. Rayonun Cüyan kəndində Raqif Ağayevə məxsus evin qarşısındakı çardaq qar təbəqəsinin ağırlığına tab gətirməyərək çöküb. Çardağın dağıntıları altında qalan avtomobil yararsız hala düşüb. Mən rayondaydım. Evdən zəng elədi uşaqlar ki, biz naves çöküb, quraqlıq çöküb, maşın da qalıb altında, maşın da bunu çıxartmamışdım. Buz idi yollar deyənə çıxartmamışdım. Gəldim gördüm ki, maşın pis vəziyyətdə, naves də çöküb.